Bugün Bakı Apellyasiya Məhkəməsində həbsdə olan bloger Mehman Hüseynovun barəsində olan hökmdən verilən apellyasiya şikayəti üzrə məhkəmə prosesi davam edib. Hakim Vaqif Musaqulovun sədrliyi ilə keçirilən prosesdə qərar elan olunub. Qərara əsasən şikayət təmin edilməyib. Qeyd edək ki, Nəsim rayon polis idarəsinin rəisi Musa Musayev Mehman Hüseynovu xüsusi tam qaydasında məhkəməyə verib. Suraxan rayon məhkəməsinin hökmü ilə Mehman Hüseynov 2 il müddətinə azadlıqdan məhrum edilib. Apellyasiya şikayəti həmin hökmdən verilib. Şikayətdə onun barəsində bəraət hökmünün çıxarılması istənilib. Hamının gözü qabağında baş verdi bu hadisə. Siz məhkəmə başını da izlədiniz. Bugün elan olmuş qərarın nəticəsi elan olundu. Onu da eşitdiniz. Yəni bu onun bariz sübutu oldu ki, Mehman Hüseynova münasibətdə Azərbaycanda ədalət mühakiməsi orqanı yoxdur. Yəni, müdafiə tərəfi olaraq biz bütün vasitələrdən, qanuni vasitələrdən istifadə elədik. Amma buna baxmayaraq, Mehman Hüseynovun əməlində heç bir cinayət tərkibi olmamasına baxmayaraq, ona qarşı heç bir sübut olmamasına baxmayaraq, onun məhkum edilməsi haqqında Suraxan rayon məhkəməsinin 3 mart 2017-ci il tarixli hökmü dəyişdirilmədən saxlanıldı. Əlbəttə ki, yəni biz müdafiəçilər bizdən asılı olan, bundan sonra da asılı olan bütün vasitələrdən istifadə edəcəyik və qısa müddətli kasasiya şikayəti də verəcəyik. Ayrı Avropa Məhkəməsində veriləcək bir şey təmin olunmaz. Sözsüz, əlbəttə ki. Yəni ki, mən deyərdim ki, Mehman Hüseynovun bu işi hətta indiyənə qədər olan digər işlərdən də fərqlənir. Yəni, kobud pozuntularla müşahidə olunan bir çox digər işlərdən də fərqlənir. Onunla fərqlənir ki, Mehman Hüseynov hətta Azərbaycanda cinayət sayılmayan əmələ görə məhkum oldu. Yəni, güya onun hüquqi şəxsi Nəsimi rayon polis idarəsi barəsində böhtan söylədiyinə görə o cinayət törədi və onu buna görə məhkum ediblər. Bu isə Azərbaycan qanunvericiliyinə görə də cinayət sayılmır.